Türk dünyası ideyadan gerçeğe. Şuşa Türk dünyasının mənəvi paytaxtı oldu. Bu bərabərlik, bu birlik sadəcə Azərbaycan müstəqillik əldə etdikdən sonra yaranmayıb. Türk dili dövlətlərin əməkdaşlığında yeni dövrün başlanğıcı. Beynəlxalq Türk Akademiyası yaradıldı. Buranı birləşdirən Qızıl Körpü Güney Azərbaycandır. Sosial şəbəkədə də birlik formalaşdırılmışdır. Hansı işlər görülməlidir? Elmi şəkildə ciddi işlər görülür. Tarixən formalaşmış elə bir bütövlük var ki, bir ədəbiyyat birliyi, bir tarix birliyi, bir coğrafiya birliyi mütləq olmalıdır. Qarabağ, Şuşa, Böyük Zəfər. Elin sözündə. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi, Minbərəkət Halal Neymət, Z Times xaricdə təhsil şirkəti.